Həzaslanov Gəncə prospektində qanuni 3 otaqlı 126 kvadratlıq mənzilimiz satışa çıxıb. Giriş qapısının sol istiqamətində güzgülü dərin qarderobumuz, sağ istiqamətində isə qarderob otağımız. İlk öncə xanımlara özəl olaraq mətbəx hissəsini sizə təqdim edeyim. Geniş mətbəx hissəsi var və mətbəxindən birbaşa panoraması dəniz istiqamətinədir. O bircə kəlmənə min can verərdim. Mətbəxi ilə qonaq otağının arası sürgülü şüşə ilə kəsilib. Həm qonaq otağından, həm də ki mətbəx hissəsindən hol istiqamətinə çıxışı mövcuddur. Keçid eləyək. Birinci yataq otağını sizə təqdim eləyim. Bu yataq otağından eyvana çıxışı mövcuddur. Geniş yataq otağıdır. Eyvanından dəniz istiqamətinə baxışı mövcuddur. Mənzilin ümumilikdə iki hamam otağı var. Birinci hamam otağı geniş hamam otağıdır. Tam aksesuarla təmin olunub. Çamaşırxana otağı və böyüklər üçün nəzərdə tutulmuş ikinci geniş yataq otağı. Bu yataq otağından da eyvana çıxışı mövcuddur. Bu yataq otağının daxilində özünə məxsus olan hamam otağı tam aksesuarla təmin olunub. Ümumi sahəsi 126 kvadrat, qanuni 3 otaqlı mənzildir. Qiyməti 358 mindir. Dövlət ipotekasına yararlıdır. Ətraflı məlumat şərh bölməsində qeyd olunacaq. Təşəkkürlər.